Videoya keçməzdən əvvəl zəhmət olmasa kanala abunə olub bildirişləri aktiv edin ki, ən son xəbərlərdən xəbərdar olasınız. Heydər Əliyev Fondunun vitse-prezidenti, İdea İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə Qurban Bayramı münasibəti ilə aztəminatlı ailələrə qurban paylarının çatdırılması davam edir. Bizim Mətbəx sosial layihəsi çərçivəsində həyata keçirilən bu xeyriyyə aksiyasının növbəti ünvanı Bakı şəhərinin Qaradağ rayonu olub. Burada yaşayan 200 aztəminatlı ailəyə bayram münasibəti ilə qurban payları təqdim edilib. Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Mətbəx sosial layihəsinin əsas məqsədi aztəminatlı ailələrə və ehtiyacı olan şəxslərə isti yeməklər və qida yardımları təqdim edərək cəmiyyətimizdə həmrəylik ruhunu daha da gücləndirməkdir. Fəaliyyətə başladığı gündən etibarən Bizim Mətbəx könüllüləri Bakı və ətraf bölgələrdə yaşayan 100 minlərlə insana isti yeməklər və qida yardımları təqdim edərək onların gündəlik həyatını isti münasibət və ümid bəxş etməyə nail olublar.